O resimleri, Kadar. Əslində, fırça əvəzinə boya tapancasını saxlayır və lazım olan anda, yəni düşüncəsə nəsə bir yenilik gəlirsə, o dəqiqə kafana tuşlayır. Hətta böyük binaların divarları da onun üçün yeni bir əsərin əsəyə gələcəyi məkandır. ATV Bir Xəbər Təbrizli Qədirlə söhbətləşir. Bu gün o bizə Şəhriyarı canlandıracaq, olduğu kimi. Bu cür rəsimlər Qədirin əlinin və bir də düşüncələrinin mükəmməl məhsuludur. Böyük məkanlarda da asanlıqla istədiyini həkk edə bilib. Amma barmaqlarının toxunması ilə hisslərini ötürə biləcək fırçası yoxdur Qədirin. Əsərlərini tamamilə başqa bir üsulla əsəyə gətirir. Bunun üçün boya tapancası, gel kompresoru və xüsusi boyaraq maddəsi bir də kətan parça lazımdır. İxtisası elektrik olan Qədir Fəti Təbrizdə yaşayır. Dediyinə görə Təbrizdə bu yeni peşənin sirlərinə bələd olan yeganə adamdır. Oralarda onun sənətinə nədənsə biganə yanaşıblar. Ona görə də Azərbaycanı üst tutub. Onun çəkdiyi rəsimlər İranda bir çox binaların divarlarını bəzəyir. Təbrizin dahi şəxsiyyətlərinin rəsimlərini sevərək yaradır. Dahi şəxsiyyətlərin şəklini seçmişəm. İlham Əliyev, Heydər Əliyev, Rəşid Beybudov, tanınmış aktyorlar, başqa aktyorlar. Uşaqlıqdan 6 yaşımdan bu işləyəm. Elə maaşım burdandır. Seçdiklərin bir çoxu Təbrizdədir, İranın başqa şəhərlərindədir. Mən seçmişəm, elə yer var, məsəl üçün 15 il qalır. Al, soruq qala bilər, havadan da nəsə üçün ora şeyh duvar olsun, ya bunlardan asılıdır. Arif Sarverdiyev, Atababa Vəliyev, ATV Xəbər.